Prezidentin İşlər Müdiri Ramin Quluzadə dövlətimizin başçısına görülən işlərlə bağlı məlumat verdi. Otel ötən əsrin ortalarında istifadəyə verilib. 2023-cü ildə 24 saatlıq antiterror tədbirləri nəticəsində ərazi bütövlüyümüzün tam bərpasından sonra Prezident İlham Əliyevin tapşırığına əsasən oteldə təmir bərpa və yenidən qurma işlərinin həyata keçirilməsinə başlanıldı. Yenidən qurma işlərindən sonra bina ilkin görkəminə qaytarılıb. Otelin keçmiş adı da qaytarılıb və Qarabağ adı ilə fəaliyyət göstərəcək. Müasir səviyyəyə çatdırılan oteldə Xankəndi şəhərinə səfər edəcək qonaqların rahatlığı üçün hər cür şərait yaradılıb. Burada müxtəlif kateqoriyalı otaqlar var. Binada restoranda qonaqların ixtiyarına veriləcək. Oteldə işgüzar görüşlər və tədbirlər keçirmək də mümkün olacaq.